İşğaldan azad olunan ərazilərə səfər edən Türkiyənin media nümayəndələri Zəngiləndən sonra Laçın'da olublar. Onlar Laçın Dövlət Sərhəd Buraxılış Məntəqəsinə baş çəkiblər və burada Ermənlərin dövlət sərhəd buraxılış məntəqəsindən keçidini izləyiblər. Gün ərzində 20 erməni əsilli vətəndaş qaydalara uyğun olaraq yoxlandıqdan sonra onların Ermənistana keçidi təmin edilib. Türkiyənin media nümayəndələri həmçinin Ermənistan tərəfində yük maşınlarının dayandırılmasını və bununla da Ermənistanın siyasi şou yaratmaqla təxribata əl atmasının da şahid olublar. Onlar bunu açıq-açkar Səhrət keçid məntəqəsindən müşahidə ediblər.